Vergi vaxtı. Axşamınız xeyir olsun, dəyərli dostlar. Bakıda 17.7-dir və bu dəqiqədən etibarən Vergilər Nazirliyi və Asan Radiyonun birgə layihəsi olan Vergi Vaxtı efirlədir. Studiyada mikrofon qarşısında mənəm Ruslan Zeynal. Veriliş ərzində siz vergilərlə bağlı ən son xəbərlərlə tanış olacaqsınız. Eyni zamanda sizi maraqlandıran suallara cavab tapa biləcəksiniz. Həm də bizi diqqətlə izləyin ki, dinləyin ki, hədiyyə də qazana biləsiniz və 50 manatlıq danışıq dəqiqələrini qazanmaq üçün bu suala indi səsləndirəcəyim suala doğru cavab vermək lazımdır. Və diqqətli olun, sualımızı səsləndirmək istəyirəm vaxt itirmədən. Sual belədir: vergi məcəlləsinə əsasən məcəlləyə uyğun olaraq vergiləri hesablamağa, onu vergi ödəyicisindən tutmağa və təyinatı üzrə köçürməyə borclu olan şəxs necə adlanır? Bir daha səsləndirirəm sualı, təkrar edirəm: vergi məcəlləsinə əsasən məcəlləyə uyğun olaraq vergi hesablamağa, onu vergi ödəyicisindən tutmağa və təyinatı üzrə köçürməyə borclu olan şəxs necə adlanır? Bizə zəng eləyərək doğru cavabı ilk deyən şəxs hədiyyə qazanacaq 50 manatlıq danışıq dəqiqələri. Telefon nömrəmizi xatırladım: 56 56 100. Vergi xəbərləri. Bəli, davam edirik. Vergi vaxtını dinləyirsiniz. Vergi xəbərlərim var sizə, dəyərli dostlar. Vergilər Naziri Mikayıl Cabarov, Gürcüstanın Maliyyə Nazirliyinin Gəlirlər Xidmətinin rəhbəri cənab Vaqtang Laşqaradze ilə görüşüb. Görüşdə Azərbaycan və Gürcüstan arasında vergi sahəsində əməkdaşlığın mövcud vəziyyəti və onun daha da genişləndirilməsi imkanları ilə bağlı məsələlər müzakirə olunub. Qarşılıqlı maraq doğuran bir sıra mövzular ətrafında fikir mübadiləsi aparılıb. Digər xəbərlərlə davam edirəm. 5 ayda vergi daxil olmaları 3 milyard manatı keçib. Dövlət sahibkarın ən yaxşı tərəfdaşıdır mövzusunda Bakıda keçirilən konfransda çıxış eləyən Vergilər Nazirinin müavini Sahib Ələkbərov bildirib ki, bu ilin ilk 5 ayında Vergilər Nazirliyinin xətti ilə büdcə daxil olmaları proqnozdan 286,5 milyon manat çox, yəni 3 milyard 138 milyon manat olub. 2019-cu ilin yanvarından sosial ödənişlərin və işsizlikdən sığorta haqlarının hesabatlılığının Vergilər Nazirliyinə verildiyini xatırladan nazir müavini bu sahədən toplanmış vəsaitləri də açıqlayıb. Bu ilin ötən 5 ay ərzində Dövlət Sosial Müdafiə Fonduna 1 milyard manatdan çox vəsait daxil olub ki, bu da proqnozlardan 130 milyon manat çoxdur. Proqnoz tapşırığına isə 114% əməl edilib. Sahib Ələkbərov diqqəti bu nailiyyətlərin vergi yoxlamalarının sayının kəskin azaldığı bir şəraitdə əldə edildiyinə yönəldib. Onun sözlərinə görə 2018-ci ilin əvvəlki illə müqayisədə səyyar vergi yoxlamalarının sayı 3 dəfə azaldılıb. Bu ilin 5 ayında ötən ilin müvafiq dövrü ilə müqayisədə isə həmin yoxlamaların sayı daha 4 dəfəyə dək azalıb. Davam edirik. Vergilər Nazirinin müavinləri İmişli və Ağsu rayonlarında vətəndaşları qəbul edəcək. İmişli, Ağcabədi, Beyləqan, Xocavənd, Füzuli, Laçın, Ağsu, Şamaxı və Qobustan rayonu sakinlərinin nəzərinə çatdırmaq istəyirəm ki, Vergilər Nazirinin müavini Sahib Ələkbərov iyunun 14-ü 2019-cu il tarixdə İmişli rayonunda yerləşən vergi ödəyicilərinə xidmət mərkəzində İmişli, Ağcabədi, Beyləqan, Xocavənd, Füzuli və Laçın rayonundan olan vətəndaşları qəbul edəcək. Bundan başqa Vergilər Nazirinin müavini Mətin Eynullayev isə həmin gün Ağsu rayonunda yerləşən vergi ödəyicilərinə xidmət mərkəzində Ağsu, Şamaxı və Qobustan rayonundan olan vətəndaşları qəbul edəcək. Qəbula gəlmək istəyən vətəndaşlar 13 iyun 2019-cu il tarixədək Beyləqan rayonunda 8 saylı ərazi vergilər idarəsinə, Şamaxı rayonunda 4 saylı ərazi vergilər idarəsinə, habelə İmişli, Ağcabədi, Ağsu və Qobustan rayonu vergi ödəyicilərinə xidmət mərkəzlərinə müraciət eləməklə, bundan başqa Vergilər Nazirliyinin 195-1 çağrı mərkəzinə zəng etməklə və ya Nazirliyin office@taxis.gov.az elektron poçt ünvanına yazmaqla qeydiyyatdan keçə bilərlər. Vergi vaxtı. Bəli, biz davam edirik. Dəyərli dostlar, xarici vergi xəbərlərim var sizə. Deməli, Türkiyədə elektron ticarət şərtləri dəyişdirilib, daha doğrusu sərtləşdirilib. İyun ayının 1-dən qüvvəyə minən qanuna əsasən, Türkiyədə xarici onlayn saytlar üzərindən aparılan və dəyəri
22 avrodan artıq olmayan alış-verişlərin vergidən azad olunması ləğv edilib. Qiyməti 1500 avrodan artıq olmamaq şərti ilə poçt və ya sürətli kargo nəqliyyatı ilə gətirilən əşyalara, eləcə də hər bir sərnişinin üzərinə özü ilə daha doğrusu gətirdiyi və müəyyənləşdirilmiş limitdən artıq əşyalara dəyəri nəzərə alınmaqla vergi tətbiq edilməyə başlanılıb. Yeniliyə əsasən tətbiq edilən verginin həcmi əşya Avropa İttifaqı ölkəsindən gətirildikdə 18%, digər ölkələrdən gətirildikdə isə 20%-dir. Xarici vergi xəbərləri davam edir. İran İslam Respublikasında xurmanın müxtəlif növlərinə vergi tətbiq olunmağa başlanılıb. Mozavati növündən olan xurmanın 1 kiloqramı üçün tətbiq edilən ixrac vergisinin məbləği 80 min real, yəni 1 manat, kəp-kəp növü üçün 50 min real, 63 qəpik, digər növlər üçün isə daxili bazar qiymətlərinin 30% həcmində təşkil edir. Bundan əlavə, bundan əvvəl daha doğrusu, aprel ayında İran bazarının tənzimlənməsi komitəsinin qərarı ilə ölkədən xurma ixracına qadağa qoyulmuşdu. Lakin bir sıra rəsmi dairələr bu qadağaya qarşı olduğuna görə qərar həyata keçirilmədi. Qeyd eləyək ki, İran dünyanın müxtəlif ölkələrinə hər il nə az nə çox 1,1 milyon ton xurma ixrac edir. Xarici vergi xəbərlərində maraqlı bir xəbər idman sevərlər üçün xüsusən. İspaniyada daha bir futbolçu vergi fırıldağına görə məsuliyyətə cəlb edilib. Söhbət kimdən gedir deyəcəm indi. Madrid məhkəməsi Atletico klubunun braziliyalı futbolçusu Diego Costa haqqında cinayət işi qaldırıb. Prokurorluq ulduz futbolçunun 2014-cü ildəki gəlir bəyannaməsində nə az nə çox 1 milyon 14 min avro məbləğində vergidən yayındığı barədə iddianaməni məhkəməyə təqdim edib. Qeyd eləyək ki, bu vaxta qədər çox məşhur ulduz futbolçular, onların arasında Messi, Ronaldo, Falcao, Neymar, Marcelo, Casillas, Luka Modric və Sanchez də var ki, ulduz futbolçular məhkəmə qərarı ilə həm yayındırılan vergini, həm də tətbiq edilən cərimələri də ödəməli olublar. Davam edirik və İsraildə bələdiyyə vergisi artırılacaq. Belə bir xəbərim var. 2020-ci ildə ölkə ərazisində bələdiyyə vergisinin 2,58% artırılması nəzərdə tutulur. Xatırladaq ki, İsraildə bələdiyyə vergisi istehlak qiymətlərinə və dövlət sektorunda əmək haqqı əmsalına bağlıdır və 2019-cu ildə bələdiyyə vergisi 0,32% artırılır və gələn il növbəti artım dalğası gözlənilir. Dəyərli dostlar, davam eləyəcək vergi vaxtını dinləyirsiniz. Bakıda 17:19-da artıq və mikrofon qarşısında mənəm Ruslan Zeynal. Bir musiqi səslənsin, sonra buradayıq. Vergi qanunvericiliyi və inzibatçılığı ilə bağlı suallarınıza istənilən vaxt, istənilən yerdən 195 çağrı mərkəzi, vergi ödəyicilərinə xidmət mərkəzləri, taxis.gov.az, vergilər.az və Nazirliyin sosial şəbəkələrindən cavab ala bilərsiniz. Vergi vaxtı. Bəli, davam edirik. 17:24-dür Bakıda və vergi vaxtı dinləyicilərinə gələn suallarla bağlı sual-cavab rubrikasında ünvanladığımız sualları Vergilər Nazirliyinin Media və Kommunikasiya Mərkəzinin əməkdaşı Günel Bəhramqızı cavablandıracaq. Günel xanım, axşamınız xeyir, xoş gəlmişsiniz. Axşamınız xeyir Ruslan, xoş gördük sizi. Və dərhal suallara keçmək istəyirəm. Faiq adlı deməli dinləyicidən gələn sualdır bu. Özəl müəssisədə çalışan fiziki şəxsin aylıq əmək haqqı 200 manatdır. Bu məbləğdən sosial sığorta haqqı hesablanırmı? Bəli, sosial sığorta haqqında Azərbaycan Respublikası qanununa əsasən sığorta haqqına cəlb edilən aylıq gəliri 200 manata qədər olan işçidən 6 manat məbləğində sosial sığorta haqqı tutulur. Yəni bunu biz misal əsasında göstərsək, məsələn, 200 manat vurulsun 3%, bərabər də 6 manat tutulan sosial sığorta haqqıdır. Aydındır. Deməli, Günay xanım yazıb ki, əgər mən hər hansı bir mənzili ailə üzvündən hədiyyə almışamsa və indi həmin mənzili satıramsa, mənzilin satışı zamanı vergi tutulacaqmı?
Günay xanıma bildirək ki, fiziki şəxsin azı 5 il ərzində qeydiyyatda olduğu yaşayış sahələrinin təqdim edilməsi ödəmə mənbəyində sadələşdirilmiş vergiyə cəlb edilmir. Lakin onun mülkiyyətində olan və 5 ildən az müddətdə qeydiyyatda olduğu yaşayış sahəsi təqdim olunan zaman müqaviləni təsdiq edən notariuslar tərəfindən ödəmə mənbəyində sadələşdirilmiş vergi tutulacaq. Eyni zamanda fiziki şəxs tərəfindən ailə üzvü olan şəxsə daşınmaz əmlakın təqdim olunması vergi ötəliyini yaratmır. Və onu da qeyd edim ki, mülkiyyətində olan yaşayış və qeyri-yaşayış sahələrini təqdim edən şəxslər üçün Vergilər Nazirliyinin rəsmi 3w.gov.az saytında ödəmə mənbəyində tutulan sadələşdirilmiş vergi məbləğinin hesablanması barədə kalkulyator da var ki, oradan asanlıqla istifadə edib həmin məbləği, özlərinə uyğun olan məbləği tuta bilərlər. Çox gözəl. Deməli, növbəti sualımızı ünvanlayan şəxsin adı Samirdir. Hüquqi şəxsə öz avtonəqliyyat vasitəsilə daşınma xidməti göstərən fiziki şəxs hansı verginin ödəyicisi olur? Belə bir sual verib. Aydındır. Ümumiyyətlə, vergi məcəlləsinə əsasən ölkə daxilində yüklərin daşınmasını mülkiyyətində və ya istifadəsində olan avtonəqliyyat vasitəsi ilə həyata keçirən şəxs sadələşdirilmiş verginin ödəyicisi hesab olunur və həmin şəxs xidmətin həyata keçirildiyi yerdən asılı olaraq hər bir avtonəqliyyat vasitəsi üçün hesablanmış sadələşdirilmiş vergini ödəyir. Eyni zamanda Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin təqvim ayının sonuna qədər öz istəyinə uyğun olaraq növbəti ay ürüb yarım il və ya il üçün ciddi hesabat blankı sayılan fərqlənmə nişanını da alır. Təşəkkür edirəm. Davam edirik. Növbəti sualımız belədir ki, kütləvi informasiya vasitələri məhsullarının alqı satqısı əlavə dəyər vergisinə hansı qaydada cəlb olunur? Reklam xidmətləri istisna olmaqla kütləvi informasiya vasitələri məhsullarının alqı satqısının bütün növləri üzrə dövriyyələr, mətbu kütləvi informasiya vasitələri məhsullarının istehsalı ilə bağlı redaksiya, nəşriyyat və poliqrafiya fəaliyyəti əlavə dəyər vergisindən vergi məcəlləsinə əsasən azaddır. Aydındır. Deməli, Orxan Babayev sual verib. Müəssisə eyni zamanda kənd təsərrüfatı fəaliyyəti ilə və digər fəaliyyət növü ilə məşğul olarsa, müvafiq bina üçün əmlak vergisi hansı qaydada hesablanmalıdır? Ödəyicimizin qeyd etdiyi halda ikili fəaliyyət prosesində istifadə olunan əmlakın hər bir fəaliyyət prosesi üzrə xüsusi çəkisi müəyyənləşdirilir və yalnız kənd təsərrüfatı fəaliyyəti prosesində bilavasitə istifadə olunan qalıq hissənin qalıq dəyəri əmlak vergisindən azad edilir. Amma digər hissənin qalıq dəyəri ümumi qaydada əmlak vergisinə cəlb edilərək əmlak vergisinin bəyannaməsinin müvafiq sətirlərində əks olunmalıdır. Mən sizə təşəkkür edirəm Günel xanım və xatırlatmaq istəyirəm ki, dəyərli dostlar, vergilərlə bağlı sualları Vergilər Nazirliyinin Media və Kommunikasiya Mərkəzinin əməkdaşı Günel Bəhramqızı cavablandırdı. Buyurun, biz sizə təşəkkür edirik və uğurlu yayım arzulayırıq. Mən isə istəyərdim ki, bu məqamda müsabiqəmizin sualını bir daha dinləyicilərimizə xatırladım. Sualımız belədir, dəyərli dostlar, diqqətli olun. Vergi məcəlləsinə əsasən məcəlləyə uyğun olaraq vergi hesablamağa və onu vergi ödəyicisindən tutmağa və eyni zamanda təyinatı üzrə köçürməyə borclu olan şəxs necə adlanır? Bizə zəng eləyərək doğru cavabı demək lazımdır. 012 56 56 100 bu nömrəyə zəng eləyirsiniz. Əgər birinci doğru cavabı söyləyən siz olsanız, 50 manatlıq danışıq balansını bizdən əldə eləyəcəksiniz. Vergi təqvimi. Vergi ödəyicilərinin nəzərinə 2019-cu ilin may ayı ərzində məcburi dövlət sosial sığortası və işsizlik sığortası üzrə sığorta haqlarının ödənilməsinin son müddəti 18 iyun, ƏDV, aksiz, yol və mədən vergiləri üzrə bəyannamələrin təqdim edilməsinin və vergilərin ödənilməsinin son müddəti isə 20 iyun tarixidir. Bundan başqa iyunun 20-sinə dək may ayı üzrə pul vəsaitlərinin nağd çıxarılmasına görə sadələşdirilmiş verginin bəyannaməsi və uduşlardan, mükafatlardan, əldə edilən gəlirlərdən ödəmə mənbəyində tutulan verginin bəyannaməsi təqdim edilməli və vergilər dövlət büdcəsinə ödənməlidir. Xüsusi notariusun hesabladığı gəlir vergisinin və muzlu işlə əlaqədar ödəmə mənbəyində tutulan verginin ödənilməsinin son müddəti də 20 iyundur. Vergi vaxtı. Davam edirik. Yeni qoşulanları salamlayıram. Bakıda 17.36-dır. Mənim adım Ruslan Zeynaldır və vergi vaxtında
xəbərlərimiz var. Vergilər Nazirliyi vergi sistemində şəffaflığın təmin edilməsi, korrupsiya və mənimsəmə hallarına qarşı mübarizənin aparılması istiqamətində tədbirləri davam etdirir. Bir müddət əvvəl Vergilər Nazirliyi Baş Prokurorluqla birlikdə bir sıra ərazi vergilər idarələrinin fəaliyyətlərinin yoxlanılması zamanı aşkar edilmiş qanun pozuntularına dair məlumat yayaraq bu pozuntulara yol vermiş vergi əməkdaşları barədə cinayət işinin açıldığını bildirmişdi. Araşdırmalar zamanı bir sıra vergi əməkdaşları tərəfindən ödəniş məbləğlərinin ayrı-ayrı vergi ödəyicilərinin şəxsi hesab vərəqələrinə qeyd etməklə sonunculardan nağd şəkildə alıb mənimsəməsini müəyyən edilib və Vergilər Nazirliyi mənimsəməyə yol vermiş əməkdaşların vergi xidmətlərində fəaliyyətinə xitam verib. Eyni zamanda aşkar edilmiş faktları toplayaraq hüquqi qiymət verilməsi üçün Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsinə göndərilib. Vergilər Nazirliyinin Daxili Təhlükəsizlik Departamentinin baş direktoru Cavanşir Nuri bildirir ki, proses davam eləyir. Vergi xidməti əməkdaşlarının fəaliyyətinin effektivliyinə və qanunvericiliyə uyğun icrasına nəzarət edilir. Bəzi hallarda vergi orqanı əməkdaşlarının ayrı-ayrı vergi ödəyicilərinə himayədarlıq etməsi, onların vergidən yayınması üçün köməkliyi etməsi, şərait yaratması və vergi qanunvericinin düzgün tətbiq etməməsi nəticəsində yaranan risklərlə bağlı hallar qeydə alınmışdır. Belə ki, 2018-ci il üzrə və 2019-cu il birinci il ərzində aparılan yoxlamalar nəticəsində öz fəaliyyətində nöqsan və pozuntulara yol vermiş 34 vergi orqanı əməkdaşın fəaliyyətinə xitam verilmişdir. 11 əməkdaş vəzifədən kənarlaşdırılmışdır. 56 əməkdaş barəsində isə digər intizam tənbihi tədbirləri tətbiq edilmişdir. Bu kimi halların nazirliyin öz təşəbbüsü ilə aparılan yoxlamalar çərçivəsində aşkar edilməsi, nazirliyin fəaliyyətinin şəffaflığını təmin etmə istəyini ən bariz şəkildə nümayiş etdirir. Vergi vaxtını dinləyirsiniz, davam edirik dəyərli dostlar. Əmək münasibətlərinin kölgədən çıxması prosesi ayrı-ayrı sektorlar üzrə müxtəlif dinamika ilə davam edir. İqtisadi fəaliyyət sahələrində müsbət dəyişikliklər müşahidə olunsa da, bəzi işə götürənlər üzrə bu prosesin gözlənilən səviyyədə olmadığı müşahidə olunmaqdadır. Vergilər Nazirliyi yanında vergi cinayətlərinin ibtidai araşdırılması departamentinin idarə direktoru Zaur Quliyevin sözlərinə görə, Vergilər Nazirliyi şəffaflaşma səviyyəsi aşağı olan sahələrdə əmək münasibətlərinin rəsmiləşdirilməsi, fiziki şəxslərin əmək müqaviləsi bağlamadan müxtəlif işlərə cəlb edilməsinin qarşısının alınması, əmək haqqının məbləğinin real bəyan edilməsi istiqamətində monitorinq və nəzarət tədbirlərini gücləndirib. May ayı ərzində Şadlıq evləri tərəfindən könüllü olaraq 1111 nəfər, İstixanalar üzrə isə 867 nəfər əmək müqaviləsi bağlamadan bağlanılaraq elektron informasiya sisteminə qeydiyyata alınıb. Aşkar edilmiş faktlar üzrə birinci dəfə pozuntu halına yol verdiyi üçün maliyyə sanksiyası əvəzinə vergi ödəyəcəyəsinə xəbərdarlıq elan edilib. Vergi nəzarəti tədbirləri keçirilmiş 53 vergi ödəyicisinin fəaliyyəti üzrə Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 162.1-ci maddəsi ilə nəzərdə tutulmuş cinayət əlaməti faktları olduğundan müəyyən edilərək müvafiq araşdırma aparılması üçün Vergi Cinayətləri Dairə İbtidai Araşdırma Departamenti araşdırma aparılıb və bu faktlarla bağlı hüquqi qiymət veriləcəkdir. Yeni qoşulanları salamlayıram. Vergi vaxtını dinləyirsiniz və biz davam edirik. Elektron qayma faktura sahibkarlar arasında aparılan əməliyyatların rəsmiləşdirilməsi prosedurunun sadələşdirilməsinə xidmət edir. Bundan başqa, elektron qayma fakturanın təqdim edilməsi sahibkarın xərclərini təsdiq edən sənəd kimi gələcəkdə vergi orqanları ilə yaranacaq fikir ayrılıqlarının qarşısını alır və şəffaflığı təmin edir. Vergilər Nazirliyinin idarə direktoru Əvəz Quliyevin sözlərinə görə, sahibkarların bir-birlərinə təqdim etdikləri mallara görə qaymələrin elektron qaydada təqdim olunması vahid elektron baza formalaşdırır və bu, sahibkarlar arasında münasibətlərin hüquqi şəkildə tənzimlənməsinə şərait yaradır. Elektron qayma faktura malların, işlərin, xidmətlərin təqdim edilməsini
rəsmiləşdirilən ilkin şot sənədidir. Yəni sahibkarlıq fəaliyyəti subyekti digər sahibkarlıq fəaliyyəti subyektinə təqdim etdiyi mala, işə, xidmətə görə onlayn qayda elektron qayma fakturanı tərtib edib göndərməlidir. Yəni malların təqdim edilməsi ilkin olaraq ilkin şot sənədi olan elektron qayma faktura ilə rəsmiləşdirilir. Bəli, vergi məsələləri üzrə mütəxəssis Emin Səttarov isə elektron qaymənin digər funksiyaları və üstünlükləri barədə məlumat verir. Elektron qayma fakturanın əsas funksiyalarından biri də dövlətin vergi ödəyicilərinin kənardan izlənməsinə, məsafədən izlənməsinə bir vasitədir və ondan əlavə vergi ödəyicilər arasında gəlir xərcin çotunun dəqiq əks etdirilməsi üçün bir sənəd formasıdır. Davam edirik. Toptan və pərakəndə satışda sahibkarların təqdim etməli olduğu sənədlərdən biri də təhvil qəbul aktıdır. Təhvil qəbul aktı. Bəzi hallarda sahibkarlar malları satış obyektinə verilməsi zamanı elektron qayma fakturanı təqdim etməklə kifayətlənirlər. Malların təhvil qəbul aktı sənədinə ehtiyac görmürlər. Bu isə yanlışlığa yol açır. Sahibkarlar arasında elektron qayma fakturanın təqdim edilməsindən sonra malların fiziki olaraq da həmin satan şəxsdən çıxarılması, daşınması və alıcıya çatdırılması zamanı malların təhvil qəbul aktı da tərtib olunur ki, hansı ki bu sənəd malların fiziki olaraq qəbulunu özündə əks etdirən ilkin şot sənəddir. Bəli, davam edirik. Dəyərli dostlar, vergi vaxtını dinləyirsiniz və bir az əvvəl mən sual səsləndirmişdim ki, bu suala da doğru cavab vermək lazım idi. 50 manatlıq danışıq kartını bizdən qazanmaq üçün istəyirəm bir daha sualı səsləndirim. Diqqətli olun, vergi məcəlləsinə əsasən məcəlləyə uyğun olaraq vergiləri hesablamağa, onu vergi ödəyicisindən tutmağa və təyinatı üzrə köçürməyə borclu olan şəxs necə adlanır? Bizə 012-5656-100 nömrəsinə zəng edib birinci doğru cavabı deyən şəxs 50 manatlıq danışıq kartı qazanacaq. Bakıda 17:43-dür. Fasilədən sonra davam edəcəyik. Vergi vaxtı. Bəli, davam edirik. Vergi vaxtını dinləyirsiniz. Dəyərli dostlar, bir az əvvəl sual səsləndirmişdim. Artıq o suala doğru cavabı ilk olaraq zəng eləyib bildirən dinləyicimiz telefon xəttindədir. Təbib Cahangirov. Təbib, axşamınız xeyir. Axşamınız xeyir olsun. Yol gedirsiniz deyəsən. Xeyir, xeyir. Dayanmışsınız. Bəli. Və siz bizə birinci doğru cavabı səsləndirən şəxs oldunuz, dinləyici oldunuz. Mən sizi alqışlayıram, təbrik edirəm və eyni zamanda demək istəyirəm ki, həm də 50 manatlıq danışıq kartı qazandınız bizdən. Amma digər dinləyicilər də söhbətin hansı sualdan getdiyini bilsinlər deyə mən sualı təkrar səsləndirirəm. Siz də cavabı zəhmət olmasa efirdə deyin. Deməli, sualımız belə idi. Vergi məcəlləsinə əsasən məcəlləyə uyğun olaraq vergiləri hesablamağa, onu vergi ödəyicisindən tutmağa və təyinatı üzrə köçürməyə borclu olan şəxs necə adlanır, təbib? Vergi agenti. Bravo. Sağ olun. Vergi agenti cavabı sizə 50 manatlıq danışıq kartı qazandırdı. Bizim prodüserimiz sizə deyəcək necə nətər və hansı vaxta gəlib kartı götürəcəksiniz. Minnətdaram, sizə təbrik edirəm. Çox bir daha. Sağ olun, mən minnətdaram. Çox sağ olun. Vergi vaxtı.